Real Təhlil və İnformasiya Mərkəzi Mir Şahin. Hər vaxtınız xeyir. Ərazi bütövlüyünü təmin etmiş Azərbaycanımıza görə hər birimizin daşıdığı məsuliyyətdən danışacağıq. Və artıq neçənci dəfədir? Çünki Ermənistan üzərində qazandığımız qələbənin miqyasını, nəhəngliyini, bu qələbənin başı üstündə bəd niyyətlərlə fırlanan qüvvələrin necə məkirli, təhlükəli və qeyri-səmimi olduğunu anlamaq görünür, uzun vaxt tələb eləyəcək. Və elə bu kontekstdə də qeyd etməliyik ki, qələbəni qorumaq ilk növbədə Azərbaycan xalqının, Azərbaycan vətəndaşının işidir, əsas vəzifəsidir. Yəni, əgər kimsə elə bizim içimizdən çıxıb, ağzını Allah, daha doğrusu şeytan yoluna qoyub, Qarabağ mı oldu? Filan yeri aldıq, bəs hanı filan yer kimi zəhərli suallar. 10 noyabr bəyanatı məğlubiyyətimiz idi və ya buna bənzər satqın, təslimçi, xain fikirlər səsləndirsə, qarşısında dərhal bütün vücudumuzla, qürurumuzla yanmalı, bu kompleksli törtöküntülərin zirzibil mahiyyətini ifşa etməli, qələbəmizin, qalibiyyətimizin bayraqlarının dəstəklərini belə nankorların gözünə soxmalıyıq. Sərt oldu, hə? Ola bilsin, amma bugün Qarabağı, ətraf rayonları, o boyda şəhadət və qəzavat hesabına geri almış, coğrafi ərazimizlə birgə mənəvi ərazi bütövlüyümüzü bərpa etmiş, torpaqlarla birlikdə milli vüqarımızı da geri qaytarmış xalqın qələbəsini arxadan bıçaq saplayanların bundan başqa rəftara ləyaqəti sadəcə yoxdur. İki həftədən sonra bir ili olacaq müqəddəs vətən müharibəsinə başlamağımızın, şəhid tabutu önündə bayraq öpən ataları, övladları, ümumilli izdihama çevrilən fədai dəfinlərini xatırlayaq. Vətən sağ olun. Vətən sağ olun. Allah səbir versin. Allah sizə səbir versin. Şəhidlər ölməz, vətən ölməz. Ölməz. Şəhidlər ölməz, vətən ölməz. Döyüşçülərimizin torpaqlarımızı azad etmə prosesinin sonuna nida işarəsi tək qələbə bayrağı sancmasını, elə uca səslə də Ali Başkomandana raport verdiyini, ölkənin bütün şəhər və rayonlarını, küçə və prospektlərini bürüyən təntənə, əzəmət, xalq karvanlarını xatırlayaq. Qarabağ Ali Başkomanda, sizin rəhbəriniz altında Şuşa şəhəri işğaldan azad edildi. Qarabağ Ali Başkomandan, Ağdam rayonu işğaldan azad alındı. Möhtərəm Prezident Cənab Ali Başkomandan, Azərbaycan Respublikasının dövlət bayrağı Laçın şəhərində dalğalanmaqdadır. Birinci döyüşçünün işğaldan azad etdiyi tarixi yürüyüşü müşahid edən bu uca mənzərələri milli tariximizin, dövlətçilik tariximizin ən uca məqamı kimi xatırlayaq. Üç minə yaxın şəhidin, 10 minlərlə qazinin canı və qanı bahasına təmin edilmiş ərazi bütövlüyümüz hər birimizin qorumalı olduğu əmanətdir, dəyərdir. Bu qələbə yalnız Ermənistan üzərində qazanılmayıb. Bu qələbə dağıdıcı erməniçilik, bu terror fəlsəfəsinin havadarları, onların beynəlxalq dayaqları üzərində qazanılıb. Zəfər gününədək, Azərbaycanın öz ərazi bütövlüyünü, ədaləti bərpa etdiyi günədək dünyada mövcud olan stereotiplər, stereotiplər üzərində qazanılıb. Və bugün əgər, məsələn, Amerika Birləşmiş Ştatlarının Ermənistandakı səfiri biz Dağlıq Qarabağın statusunu həll olunmuş hesab etmirik və bunu Minsk qrupunun gündəliyində saxlamağa davam edəcəyik deyirsə, bu həm də həmin o Minsk qrupunun həm sədrlərindən biri olan ştatların öz məğlubiyyəti ilə barışmaq istəməməsinin əlamətidir. Axı, Qarabağ münaqişəsini
30 il öz inhisarında saxlayan Minsk qrupunun kifayət qədər vaxtı və mandatı var idi. Və indi Azərbaycanın Xarici İşlər Nazirliyi müstəqil bir dövlətin mübahisə doğurmayan, coğrafi, hüquqi və beynəlxalq hüquqi reallıqlara söykənən mövqeyini anlaşıqlı şəkildə ortaya qoyursa, onunla qeyd şərtsiz hesablaşmaq lazımdır. Stat, münaqişə keçmişdə qalıb, Azərbaycan ərazi bütövlüyünü təmin edib və Prezidentin 7 iyul 2021-ci il tarixli sərəncamı ilə Şərqi Zəngəzur və Qarabağ iqtisadi rayonları yaradılıb. Bu ərazilər Azərbaycanın tərkib hissəsidir və hər hansı statusdan söhbət gedə bilməz. Statın sonu. Və bu mövqe də spontan bir fikir deyil. Prezident Əliyev dəfələrlə bu mövzuya toxunub. Müharibə ərəfəsi, müharibə gedişi və müharibə sonrası dövrlərdə ATƏT-in Minsk qrupunun Qarabağ münaqişəsinin mövcud olduğu çağlarda olduqca səmərəsiz fəaliyyət göstərdiyini deyib. Bu qrupun ədalətsiz status quo-nu qoruduğunu, vəziyyəti faktiki olaraq işğalçı tərəfin xeyrinə dondurmaq niyyətini faş edib. Özü də açıq ritorika ilə, necə deyərlər, sözü üzə demək ilə. Əliyevin ATƏT-in Minsk qrupunun həmsədrləri ilə qələbədən sonra Azərbaycanın ərazi bütövlüyü bərpa ediləndən sonra keçirdiyi məşhur görüşə qayıdaq. Son görüşümüzdən uzun müddət keçib. Bu, ötən il olmuşdu. Bu vaxt ərzində bir çox hadisələr baş vermişdi. Birincisi, pandemiya bütün dünyada vəziyyəti tamamilə dəyişmişdi. Bununla yanaşı, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli regionda vəziyyəti dəyişdirmişdi. Hazırda regionda tamamilə yeni vəziyyət mövcuddur. Azərbaycan 30 ilə yaxın davam edən münaqişəni həll etdi. Buna güc yolu və siyasi vasitələrlə nail oldu. Mən həmsədr dövlətlərin başçılarından olan Prezident Putin dedikləri ilə razılaşıram ki, Dağlıq Qarabağ münaqişəsi artıq tarixə qovuşub. Mən də həmin fikirdəyim. Təəssüflər olsun ki, Minsk qrupu münaqişənin həllində heç bir rol oynamayıb. Halbuki bunu etmək üçün Minsk qrupu 28 il ərzində müvafiq mandata sahib idi. Mən son 17 il ərzində danışıqlarda iştirak etmişdim. Lakin müharibə zamanı dediyim kimi, Minsk qrupun ideyalarla çıxış etmək və yaradıcı olmaq istiqamətində müəyyən fəaliyyət olsa da, bunlar heç bir nəticə verməmişdi. Reallıq bundan ibarətdir. Beləliklə, Azərbaycan bu məsələni özü həll etmişdi. Biz Ermənistanı döyüş meydanında məğlub edərək, işğalçının məğlubiyyətini etiraf etməyə və Ermənistanın kapitulyasiyası hesab etdiyimiz bəyanatı imzalamağa məcbur etdik. Ermənistan iqtidarından başqa ölkənin bütün siyasi qüvvələri də bununla razıdır ki, bu kapitulyasiyadır və onlar bunu alçaldıcı kapitulyasiya adlandırırlar. Bunun tam məsuliyyəti Paşinyanın diktatura rejiminin üzərinə düşür. Bununla mən sözlərimi yekunlaşdırıram ki, sizi dinləyim. Çünki bura gəlmək sizin ideyanız idi. Bunu bir daha kameralar qarşısında deyə bilərəm. Mən Minsk qrupunu səfərə dəvət etməmişəm. O görüşdə prezident bir fikir də söyləmişdi. Yeni reallıqlar barədə. Əlbəttə, o görüşə qədər də Əliyev qələbədən sonra reallığın yenilənməsinə müxtəlif görüşlərdə toxunmuşdu. Amma ATƏT-in Minsk qrupunun Qarabağ danışıqları monopolistlərinin qarşısında bu bəyanatın verilməsinin mənası bir başqa idi. Son görüşümüzdən uzun müddət keçib. Bu, ötən il olmuşdu. Bu vaxt ərzində bir çox hadisələr baş vermişdi. Birincisi, pandemiya bütün dünyada vəziyyəti tamamilə dəyişmişdi. Bununla yanaşı, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli regionda vəziyyəti dəyişdirmişdi. Hazırda regionda tamamilə yeni vəziyyət mövcuddur. Azərbaycan 30 ilə yaxın davam edən münaqişəni həll etdi. Buna güc yolu və siyasi vasitələrlə nail oldu. Mən həmsədr dövlətlərin başçılarından olan Prezident Putin dedikləri ilə razılaşıram ki, Dağlıq Qarabağ münaqişəsi artıq tarixə qovuşub. Mən də həmin fikirdəyim. Bu fikirlər uzaq mənzillidir. Münaqişənin tarixə qovuşması barədə fikirlərin Vladimir Putinə istinadla söylənilməsinədək. Söhbətimizə ştatların Ermənistandakı səfirinin yenidən status mövzusu açması ilə başladığımızdan mən məhz Amerikanın mövqeyi barədə danışmaq istədim. Maraqlı burasıdır ki, Amerikalı səfir Qarabağın artıq cəhənnəmə vasil olmuş statusu mövzusunu 11 sentyabr terrorunun il dönümündə gündəliyə gətirməyə çalışıb. 11 sentyabrda baş verənləri yaxşı xatırlayıram. Əkiz qülələrin terrorla taran edilməsi hadisəsi ətrafında Amerika Birləşmiş Ştatları Əfqanistan əməliyyatına başladı və bu addımı beynəlxalq ədalətin bərpası üçün atılmış tarixi addım adlandırdı. 20 il əvvəl və bu günlərdə həmin o beynəlxalq ədaləti də Kabil aeroportunda Talibanın Allahının ümidinə buraxıb göyə sovruldu. Özünün bir zamanlar digər dünya üçün ehkama, doğmaya çevirdiyi bütün prinsiplərin arxasından qaçdı. Etibarsızcasına qaçdı. Ona səmimiyyətlə inananların, ənəvi əmmaməli risalə müəllifləri təsvir olunmuş, Kabil küçələrindəki bannerləri,
Merlin Monroe'nun məşhur ətəklərinin yelləndiyini stop kadra deyişən yazıq mağmın güruhu elə o yubkanın altına buraxaraq qaçdı. Dünyanı terror təhlükəsindən qorumaq adı altında Əfqanistana girən, sonra da eyni əsaslandırmalarla oradan çıxan Amerika Birləşmiş Ştatları terror dövləti siyasəti yürüdən Ermənistanla bir platformanı bölüşürmü? Bu sualın cavabına inanmaq istəmirəm. Amma əgər Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfiri Şuşaya dəvəti rədd edirsə, Amerika Birləşmiş Ştatlarının Ermənistandakı səfiri isə artıq Azərbaycanın həll etdiyi Qarabağ məsələsinin ətrafına status pərsəngi qoyaraq, məsələnin bir gecəyə həll oluna bilməzliyi barədə qarşı tərəfə mesaj, nə bilim, ürək dirək verirsə, onda başqa cavab tapmaq da olmur. Bayaq dediyim də elə buydu. Öz məğlubiyyəti ilə barışmamaq, barışa bilməmək. Qarabağ Azərbaycanın daxili işidir artıq. Qarabağ iqtisadi rayon olaraq Azərbaycanın inzibati qayğılarından biridir və salam. Və əgər Minsk qrupu doğrudan faydalı olmaq istəyirsə, həqiqətən də Amerika Birləşmiş Ştatları regiona sülhün qayıtmasını arzuluyursa, zəhmət çəkib Ermənistana psixoloji seanslar təklif etsin, təyin etsin. Günün əsas məsələsi tərəflərin bir-birinin ərazi bütövlüyünü tanımasıdır. Azərbaycan artıq bu barədə dəfələrlə bəyanat verib. Sülh sazişi, əlbəttə ki, hər iki ölkənin ərazi bütövlüyünün tanınması nəzərdə tutur. Və biz bunu etməyə hazırıq. Biz açıq şəkildə Ermənistanın ərazi bütövlüyünü tanımağa hazırıq. Və sözsüz ki, Ermənistan da öz növbəsində Azərbaycanın beynəlxalq sərhədləri çərçivəsində ərazi bütövlüyünü tanımalıdır. Və indi növbə Ermənistanındır. Status, mutatus tək, demagogik mövzular yox. Yeni reallıqlara istinadla qarşılıqlı tanımalardır prioritet. Ermənistan Azərbaycan ərazi bütövlüyünü tanımalı, regionun dünyanın inkişafına işləyəcək Azərbaycan layihələrinə mane olmamalı, əksinə özünü də Bakının mega layihələrinin tərkib hissəsi tək görməyi bacarmalı və buna öyrənməlidir. Yeri gəlmişkən, Ermənistan yeni reallığı anlamağa başlayıb. Türkiyənin çağırışlarına Paşinyanın müsbət reaksiyası ciddi başlanğıclardan xəbər verir. Regionun yeni dönəmi başlayır. Sərhədlər açılır və Qərb özünün ikili standartlar mahiyyəti ilə Paşinyanı yalandan ümidləndirərsə, bu Ermənistanın daha böyük fəlakəti üçün səbəb olacaq. Qarabağ münaqişəsi artıq başa çatıb. Bu fikri tez-tez və ucadan demək lazımdır. Bir dua, bir virt kimi. Niyə Xankəndinə bayraq asılmayıb? Niyə Xocavəndə girmirik tipli həvəskar suallara da cavabımız var? Türkiyənin PKK problemi var. Bugün də. Dövlət bugün də terrorçularla mübarizə aparır. Məsələn, İspaniyada ETA var. Burada da hökumət qüvvələri vaxtaşırı əməliyyatlar aparır. Qarabağ artıq Azərbaycanın daxili işidir. Deməli, biz də əməliyyatlarımızı aparacaq, öz məsələlərimizi özümüz də həll edəcəyik. Əsas odur ki, 30 ilə yaxın bir dövrdə içimizə həqq etdiyimiz natamamlıq, məğlubiyyət kompleksini ləğv eləyək. Qanunsuz silahlı birləşmələrlə təkcə İndi qarşı-qarşıyıq bəyəm, 1993-cü il avqust-sentyabr, 1994-cü il oktyabr, 1995-ci il martda olub tariximizdə axı. Vətəndaş dövlətə inanmalıdır. Biz vətəndaş olaraq dövlətimizə inanmalıyıq. Gözləmək isə hər kəsin mümkün daxili vəziyyəti olmaqla həm də mühüm strateji mövqeydir. Sadəcə olaraq dözümlü olmaq lazımdır, səbirli olmaq lazımdır. Ədalətə inanmaq lazımdır və ədalətə nail olmaq üçün çalışmaq lazımdır. Hədəfə doğru getmək lazımdır. Ədaləti bərpa etmək üçün fədakarlıq göstərmək lazımdır. Biraz əvvəl dedik ki, Ermənistan üzərində qazandığımız qələbənin başı üstündə bəd niyyətlərlə fırlanan qüvvələr var. Onlar məkirli, təhlükəli və qeyri-səmimidir. Ona görə də qeyd etdi ki, qələbəni qorumaq ilk növbədə Azərbaycan xalqının, Azərbaycan vətəndaşının işidir, əsas vəzifəsidir. Amerikadan danışdıq, o ölkə hələ çox uzaqdır, ortada okean var. Bəs qulağımızın dibindəki İran, araz boyda cığır birləşdirir bizi. Prezident İlham Əliyevin işğaldan azad olunmuş ərazilərə ilk səfərlərindən birində səsləndirdiyi bu təqdimatı xatırlayaq. Araz çayı, Azərbaycan-İran sərhədi. Dostluq sərhədidir.
Deməli, Azərbaycana görə bu sərhəd dostluq sərhədidir. Amma İrana görə sərhəd bizi daha çox ayırır. Ona görə arazı ayırdılar deyəndə, İranın Xarici İşlər Naziri politik yox, siyasi düşünürdü. Baxın, az qala hər həftə bu ölkədən Azərbaycana milli maraqlarımıza necə təhdidlər və dosta, qardaşa rəva görülməz faktlar daxil olur. Bu kadrlar bir neçə gündür ki, ölkənin bütün informasiya resurslarını işğal edib. İşğal edib sözün həqiqi mənasında. İran İslam Respublikasından Qarabağa, burada müvəqqəti yerləşən Rusiya sülh məramlı qüvvələrinin növbət çəkdiyi ərazilərə çoxlu İran yük maşınlarının daxil olmasını əla ifadə edən söz elə işğaldır. Baxmayaraq ki, Bakı dəfələrlə bəyan edib ki, Qarabağa istənilən daxil olma onun xəbəri və icazəsi ilə baş verməlidir. Çünki Azərbaycan erməni terroru ilə, dövlət terroru ilə məşğul olan Ermənistanla müharibə aparıb. Dəmir yumruq əməliyyatı nəticəsində erməni faşizminin başını əzib və əgər bu boyda hərbi əməliyyatdan sonra da Ermənistan yenidən köhnə mahiyyətini, dağıdıcı xarakterini bərpa etməyə çalışarsa, yumruq yenidən düyünlənəcək və düyünlənməkdədir. Bilirik ki, İran İslam Respublikasının Qarabağ hadisələri ilə bağlı mövqeyi həmişə qarışıq olub. Hələ bu il, fevral ayın 26-sında, Xocalı soyqırımı günü Prezident İlham Əliyevin dünya mediası üçün keçirdiyi mətbuat konferansında, yeri gəlmişkən bu mətbuat konferansı Qarabağ münaqişəsinin bitdiyini dünya mediasına elan etmək üçün keçirilirdi. Bəli, həmin o tədbirdə İran İslam Respublikasının Mehr Agentliyinin müxbiri əslində qardaş dövlətə, dost dövlətə xas olmayan bir sual verdi. Məsələn, şəxsən mən gözləyirdim ki, İranlı həmkarımız məscidlərdə donuz saxlayan, müqəddəs məkanlarımızı murdarlayan ermənilərin hərəkətini məhkum etməyə yönəlmiş sual verəcək və ya ən azı soruşacaq ki, Azərbaycan İrandan belə hallarla mübarizədə hansı köməyi gözləyir? Yəni, İranın adındakı İslam təyinatı belə sualı daha təbii eləyərdi. Amma gəlin xatırlayaq, o xanım nə soruşdu? Hazırda terrorizm beynəlxalq aləm üçün böyük bir təhlükədir, çağırışdır. Qarabağ müharibəsi zamanı bölgədə terrorçu qrupların olması barədə xəbərlər yayılmışdı. Bu isə bütün region üçün böyük təhlükə deməkdir. Bunun qarşısını almaq üçün kollektiv şəkildə hansı tədbirlər aparılmalıdır? Bununla bağlı Azərbaycan Respublikası tərəfindən nə kimi tədbirlər görülməlidir? Əlbəttə ki, mənim digər sualım da var. How do you see the future of cooperation and relation of Iran and Azerbaijan? Bilmək istərdim ki, İran və Azərbaycan arasında əməkdaşlığın və əlaqələrin perspektivlərini necə görürsünüz? Tarixi mədəni oxşarlıqları olan iki qonşu xalqın əməkdaşlığı regionun sabitliyi və insanların rifahına necə təsir göstərəcək? Thank you so much, Mr. President. Çox sağ olun. Siz də sağ olun. Bir məsələyə aydınlıq gətirmək istəyirəm, soruşmaq istəyirəm. Siz müharibə vaxtı terrorçu qruplar barədə danışdınız. Dəqiqləşdirə bilərsinizmi? Hansı informasiyalara, mənbələrə, kimə istinad edirsiniz? Və bu məlumatlar hansı ölkələrdən alınıb? Hikmət, mikrofonu xanıma veririk bir dəqiqə. Actually there were some region ölkələrindən olan müxtəlif xəbər agentlikləri var idi. İcazə verin onların adını çəkməyim. If you let me I do not mention them. Your question is a kind of Sizin sualınız bir növ ittihamdır. Buna görə də bilmək istəyirəm. Hansı mənbəyə istinad edirsiniz? Çünki məlumatı hamı danışar, amma siz mənə terrorçu qrupların olduğunu deyən xəbərin mənbəyini göstərə bilərsinizmi? Hər halda, sizcə ümumiyyətlə, regionda terrorçu qruplaşmaların fəaliyyətinin qarşısını almaq üçün nə edilməlidir? Hansı regionda? Hansı ölkədə? Siz hansı regiondan danışırsınız? Siz mənə dəqiq informasiya vermirsiniz. Kimisə ittiham etmək asandır. Hətta siz onu sual formasında da təqdim edə bilərsiniz. Amma necə deyərlər, dediyinizin arxasında durmaq çətindir. Dediyiniz xəbəri hansı mənbələrə istinad edirsiniz? Əgər desəydiniz, mən daha geniş cavab verə bilərdim. Okay, anyway.
Anyway, I will be glad Oldu. If you answer Mənim ikinci my next sualımı question. Cavablandırsaydınız şad olardım. İran ve Azerbaycan relationship. Hesap edirəm ki siz özünüz birinci sualınıza cavab verdiniz. Çünkü bu cür qondarma xəbərlər hesabatlar mövcud deyil. Hesabat yoktu. Tek bir sübut yoktu. Müharibə zamanı terrorçu qrupların iştirakı ilə bağlı heç bir hesabat, dəlil, sübut yoktu. Bu cəfəngi bir məlumatdır. Təəssüf edirəm ki, dost ölkədən olan jurnalist belə bir sual verir. Adətən bu cür ittiham dolu suallar digər ölkələrdən olur. Ərazilərin işğaldan azad olunmasında heç bir terrorçu adlandırdığımız insanlar iştirak etməyib. Bu əraziləri Azərbaycan ordusu özü azad edib. Bunun heç bir sübutu yoxdur. Nə yazılı, nə də şifahi. Bu sadəcə olaraq Azərbaycanı ittiham etmək cəhdidir. Bu Ermənistan tərəfindən ediləndə hardasa anlaşılandı. Bunlar ermənilər üçün bəhanə xarakteri daşıyır. Onlar üçün Azərbaycan əsgəri tərəfindən məğlub edilməyə etiraf etmək psixoloji olaraq ağırlı məsələdir. Azərbaycan əsgəri onları məğlub edib. Onlara təbii ki, bunu terrorçuların etdiyini demək daha asandır. Amma hanı terrorçular? Kimsə terrorçuları görübmü? Kiminsə adını bilirsinizmi? Siz və ya sizin hər hansı bir həmkarınız bizə bir ad verə bilərsinizmi? Ona görə də sizə məsləhətim odur ki, bu məsələ ilə bağlı şairlərlə məşğul olmayasınız. Dediyim kimi, mən çox dərinə getmək istəmirəm. Çünki siz bir xanımsınız və dost ölkədən gəlmişsiniz. Ancaq xahiş edirəm, bu cür şairlər yayılanda daha məsuliyyətli olasınız. Burada əslində prezident suala cavabında çox korrekt şəkildə həm də özünü bizə qardaş, dost kimi təqdim edən bir ölkənin siyasi yanaşmasına da redaktə xarakterli düzəliş təklif etmişdi. Bunu o prezident etmişdi ki, İrana qarşı 3-cü dövlətin hücumu yol verilməzdi bəyanatından tanıyırıq. Və bu bəyanatı elə İran İslam Respublikasının rəhbərləri məmnuniyyətlə misal çəkiblər. Amma bu bəyanata cavab olaraq nə görmüşük biz? Gah İranın rəsmi dövlət saytında Azərbaycanın Xarici İşlər Nazirinə qarşı hörmətsizlik yer alıb, gah Paşinyan Qarabağ Ermənistandır deyə selfini məhz İranda çəkdirib, İranda yayıb, arazı ayrılar misrasını isə az qala küfür kimi lənətləyib İranın Xarici İşlər Naziri. Azərbaycan İranı qardaş sayıb, İranda Ermənistanı, onun Qarabağdakı separatçı törtöküntülərini. Biz Kalibraz saytının yaydığı bu kadrları indi görürük. Amma Real Televiziyasının çəkdiyi bu kadrlar da var. Biz Gorus Qafan yolunda çəkdiyimiz bu kadrlarda da iri yük maşınlarının dayamadan hərəkət etdiyini müşahidə edirdik. İki ay olar ki çəkilib. O zamandan bu kadrların təyinat məntəqəsi, yollayışı araşdırılırdı. Kalibraz isə məsələyə demək olar ki, tam nöqtə qoydu. Deməli, iyul ayının 11-dən avqust ayının 8-inədək 4-ü yük, 31-i isə benzin daşıyan avtomobil olmaqla 35 maşın Laçın dəhlizindən Rus sülh məramlılarının müvəqqəti yerləşdiyi əraziyə 70 səfər eləyib. Təsəvvür edirsiniz, 70. Heç demək İranın Azərbaycandakı səfiri dəvət edilibmiş, ona etiraz notası təqdim edilibmiş, İranın yeni rəhbərliyindən bu qanunsuzluqlara bir əncam çəkiləcəyinə ümid izhar edilibmiş. Amma Fars əlifbası sağdan sola oxunur axı, tərsinə. Bir qədər də keçir, avqust ayının 11-dən sentyabr ayının 10-una dək müxtəlif təyinatlı 58 yük maşını yanacaq sürtkü materialları ilə Xan kəndinə daxil olub. Onlardan 55-i geri dönüb, yəqin yenidən qayıtmaq məqsədi ilə. Deməli, Fars qardaşlarımız nəyinir? Məsələn, Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi əraziyə yaxınlaşanda İran yük maşınlarının dəqiq sayının gizlədilməsi məqsədi ilə İran maşınların nömrəsi erməni qeydiyyat nömrələri ilə əvəz edilir. Amma burada İranlı dostlar yüngül bir ehtiyatsızlıqdan özlərini ələ verirlər. Çünki maşından maşına qoyulan nömrələr təkrarlanır. Bu da onların fotosübutu. Deməli, aydın olur nə üçün İran agentliyi Gorus Qafan yolunun bu yaxınlarda bağlanmasından nə üçün təşvişə düşüb webinar keçiribmiş. Yadınızdadırsa, webinar iştirakçıları yekdilliyi ilə bəyan etmişdilər ki, İran regional derjava kimi qüvvələr balansını saxlamalıdır. Bu ifadəni diplomatikdən adi dilə çevirsək, belə alınır. İran ermənilərlə Azərbaycanlıların eyni gücdə olmasına çalışmalıdır. Biraz da incələsək belə, Azərbaycanlılar ermənilərdən güclü olmamalıdır. Hörmətli tamaşaçılar, bütün bu söhbəti biz ona görə eləyirik ki, tarixi qələbəmizin üstündə dolaşan bədxalq qüvvələri yaxşı görək. Hər birimiz başa düşək ki,
Azərbaycanın öz ərazilərini işğaldan azad etməsi, ərazi bütövlüyünü bərpa etməsi kimlərin ürəyindən deyil. Baxın, qardaş İran, qardaş Azərbaycanın başı üstündən, kürək arxasından qardaş separatçılara yanacaq aparır. Və yəqin ki, şübhəsiz ki, təkcə indi yox. Bəs indi biz nə bilək ki, dünənki yanğında istifadə olunan benzinin neçə litri İrandan daxil olubmuş? Axı, oğru yolunun tarixi uzundur. Və ya hardan bilək ki, İrandan gələn sürtkü yağı hara çəkiləcək? Kimin bığının altına? Və kim əmin ola bilər ki, bu maşınlarda aparılan doğrudan benzindir, məsələn, silah, sursat deyil. Aparan qardaş İran, yoxlayan qardaş Rus, maşınına nömrəsini açıb başqasına nömrə gələn İranın hərəkətlərinə müttəfiq Rusiya göz yumur. Bax belə, həm də dost qardaş İranda əla bir fars məsələ var. Dəvə quşuna deyirlər, yük apar, deyir mən quşam. Deyirlər, uç, deyir mən dəviyəm. İndi bu qardaş nə vaxt və kimdən ötürü dəvədir? Nə vaxt və kimdən ötürü quşdur? Bax, bu sual açıq qalır. Azərbaycan öz münasibətlərində səmimidir. Yanaşmasında səmimidir. O, qonşu İrandan da, Qarabağda müvəqqəti yerləşdirilmiş Rusiya sülh məramlarından da eyni ləyaqəti tələb edir. Bu yaxınlarda Rustam Muradov getdi. Bəs nə qaldı yadda? Sülh məramının arxasında saxladığı qranatomyot və ya altdan-altdan samovolkalara çıxıb arxasınca hamilə erməni qadını buraxan saldatlar. Sülh məramlarının treningə ehtiyacı var, hörmətli tamaşaçılar. Elə bu yaxınlarda göstərdiyimiz bu kadrlardan da görüb götürə bilər Rusiya sülh məramları. Azərbaycanlılar Əfqanistanda öz sülh məramını bağ belə nümayiş etdirirdilər. Bu da ofis. Madan, bu da xeyriyə ya biskit yəkəndəmiş. Hey. Belə çıxır ki, Qarabağı oğru gözündən qorumaq üçün Yoruz Qafan yolunu daha bir dəfə profilaktiki məqsədlərlə yenidən bağlamaq lazımdır. Çünki söhbət təkcə Qarabağa oğru yolundan getmir. Həm də qanunsuz miqrant axını təhlükəsi də var. Hadisələr göstərir ki, Rusların müvəqqəti yerləşdiyi ərazidə ənənəvi Rusiya intizamsızlığı, pofiqizmi var və bu faktın nə qədər davam edəcəyi bəlli deyil. Bugün Əfqanistandan qanunsuz miqrant axınının baş verdiyi vaxtda fəsadlar daha ağır ola bilir. Əfqanistandan İrana, İrandan Ermənistana, Ermənistandan oğrun yollarla Qubadlıya qanunsuz miqrant axını mümkündür. Yoruz Qafan yoluna həm də bu problemin fonunda baxmaq lazımdır. Sadə İran xalqı isə öz zənnində yanılmamalıdır. O bugün də elə bilir və haqlı olaraq elə bilir ki, Şuşa məscidində də, Bakı məscidində də, Tehran məscidində də, Təbriz məscidində də qiblə birdir. Bakıda Türk Dili Dövlətlərinin Əməkdaşlıq Şurası, Türk Şurası ölkələrinin İqtisadiyyat Nazirlərinin 10-cu iclası işə başladı. Bu tədbirin bir mənası da ərazi bütövlüyünü bərpa etmiş Azərbaycanın Türk dövlətləri üçün mərkəzə çevrilməsinin növbəti təsdiqidir. Özü də təkcə ona görə yox ki, Türk Dili Dövlətlər arasında iqtisadi əməkdaşlığın genişləndirilməsi imkanları müzakirə olunurdu. Yaxud Türk Şurasının Budapeş və Bişkekdə keçiriləcək işgüzar və investisiya forumlarının təşkili məsələləri də müzakirə predmeti idi. Bunlar əlbəttə maraqlı məsələlərdir, amma prosesin başlıca əhəmiyyəti ondadır ki, artıq bölgədə vəziyyəti Şuşa bəyannaməsindən itələnən yeni reallıqlar idarə edir. Bu baxımdan Azərbaycan-Türkiyə müttəfiqliyi türk dilli ölkələrin Bakı ətrafına daha etibarlı və səmimi şəkildə cəm olunmasıdır. Bu yeni əməkdaşlıq formatını layiqincə dəyərləndirmək bizim Mərkəzi Asiyada olan qardaşlarımıza, tərəfdaşlarımıza həm də ona görə lazımdır ki, yanğın beşiyə girəndə qapı tanımır və ya hamının qapısını yandırır. Gərək sabah əlim yandı da kimisə axtarmayasan. Azərbaycan təbii ki, öz müstəqilliyini ilk növbədə qoruyur, amma eyni zamanda başqa müttəfiqlərinin, tərəfdaşlarının da müstəqilliyinə elə öz müstəqilliyinin etibarlı əhatə dairəsi tək sayğı ilə yanaşır. Bu həftə
milli təhlükəsizlik, daha doğrusu vətəndaş-dövlət münasibətlərində qarşılıqlı etimad konteksti baxımından mühüm bir hadisə də baş verdi. Prezident yeni idman və gənclər nazirini təyin etdi. Fərid Qayıbov öz tapşırıqlarını birinci şəxsdən aldı. Burada biz prezidentin həm son idman göstəricilərimizə münasibətini öyrəndik, həm də bədən tərbiyəsindən vətən tərbiyəsinə keçidinin şahidi olduq. Bütövlükdə gənclərimizin tərbiyə olunması prosesi diqqət mərkəzində olmalıdır. Gənclərimiz ənənəvi dəyərlər əsasında tərbiyə almalıdırlar. Həm məktəblərdə, həm ailələrdə ənənəvi dəyərlər bizim əsas sütunumuzdur və Azərbaycan dəyərləri, bizim milli dəyərlər bizim üçün əsas prinsipdir və gənc nəsil də bu ruhda tərbiyə almalıdır. Milli ruhda, vətənpərvərlik ruhunda tərbiyə almalıdır. Gənc nəsil mənfi, xarici təsirdən uzaq olmalıdır və buna nail olmaq üçün tərbiyə işləri aparılmalıdır. Gənclər savadlı, bilikli olmalıdırlar. Eyni zamanda milli mədəniyyətimizə yaxın olmalıdırlar. Bizim milli dəyərlərimizi dərk etməlidirlər, onları yaşatmalıdırlar. Və bu istiqamətdə çox ciddi iş aparılmalıdır. Çünki indiki dünyada qloballaşma prosesləri gedir və bəzi hallarda xarici dairələr gəncləri özləri üçün əsas hədəf seçiblər. Yəni, gəncləri aldatmaq üçün, yoldan çıxartmaq üçün səylər göstərilir, biz bunu görürük və əlbəttə ki, bunun qarşısı alınmalıdır. Və burada vətənpərvərlik hissləri ön planda olmalıdır. Və əlbəttə ki, 2-ci Qarabağ müharibəsindəki parlaq tarixi qələbəmiz gənclərin tərbiyə işində əsas rol oynamalıdır. Və 44 günlük vətən müharibəsinin hər günü bizim üçün əzizdir, doğmadır. Vətən uğrunda öz canlarından keçmiş şəhidlərimizin əziz xatirəsi bizim üçün doğmadır, bizim üçün müqəddəsdir və bu nümunələr əsasında gənclər tərbiyə almalıdır. Bizim gənclər artıq müzəffər xalqın nümayəndələri kimi böyüyəcəklər. Bunun çox böyük mənəvi və psixoloji mənası var. Uzun illər Azərbaycan və azərbaycanlılar işğal edilmiş ölkə və düşmən tərəfindən öz doğma torpağından didərgin salınmış xalq kimi yaşamışıq. Əzab, əziyyət içində yaşamışıq. Fiziki və mənəvi əzablar içində yaşamışıq. Biz buna son qoyduq. Bundan sonra müzəffər xalq kimi, qalib ölkə kimi, qürurlu insanlar kimi əbədi yaşayacağıq və bu şanlı tarixi yaşatmaq üçün, qorumaq üçün və gəncləri bunun əsasında tərbiyə etmək üçün sizin nazirliyinizin üzərinə böyük vəzifələr düşür. Deyim ki, Prezident bu tövsiyələri imkan düşdükcə verir. Məsələn, Bakı Dövlət Universitetinin 100 illik yubileyində İlham Əliyevin çıxışında gəncləri hesablanmış mühüm mesajlar var idi. Söhbət Azərbaycanın müstəqil dövlət kimi iradəsinə təsir göstərmək istəyən qüvvələrin planları və belə cəhdlərə hazır olmaqdan gedirdi. Əsas hədəf gənclər olmalıdır. Əsas hədəfi onlar gəncləri seçiblər və gəncləri yoldan çıxartmaq istəyirlər. Onların beyinlərini zəhərləmək istəyirlər. Onları xalqa qarşı, vətənə qarşı, ənənəvi dəyərlərə qarşı qaldırmaq istəyirlər. Alınmır və alınmayacaq. Çünki Azərbaycan gəncləri vətənpərvərdir, vətəni sevəndilər, vətənə bağlıdırlar. Ancaq o niyyət var və biz bunu bilməliyik və müəllimlər də bilməlidirlər.
Ve müəllimlər nəinki biliklər verməlidirlər tələbələrə, tərbiyə də eləməlidirlər. Ümumiyyətcə Azərbaycanda tərbiyə işi yeni müstəviyə qalxmalıdır. İdeoloji işə biz yenidən baxmalıyıq. Burada zəifliklər var, boşluqlar var. Ve bu boşlukları bizi istemeyen güvveler, o cümleden Ermeni lobby kurumları tarafından maliyeşen kurumlar bundan istifade edirlər. Xüsusilə bugünkü azad internet mövcuddur ve Azerbaycan'da internet istifadəçilərinin faiz nisbəti 80'i keçib ve Azerbaycan'da azad cəmiyyət formalaşıb. Demokratik cəmiyyət, azad media var. Ona göre istənilən yalanı ortalığa atmaq olar. Ondan sonra bu yalan ətrafında müzakirələr təşkil olunur və bu yalan artıq bir real fakt kimi təqdim edilir. Və gənclərin beyinlərini zəhərləmək istəyirlər. Biz buna imkan verə bilməliyik və gənclər özləri də bilməlidirlər. Tarixi yaxşı bilməlidirlər. Və əgər o tarixi yaxşı bilsələr, görərlər ki, heç vaxt bizim tariximizdə heç bir kənar qüvvə, heç bir yad dairə bizim xoşbəxtliyimizi istəmir. Əksinə, bizi əzmək istəyib, özünə ram etmək istəyib, bizim sərvətlərimizi talamaq istəyib, bizi alçaltmaq istəyib. Əgər belə olmasaydı, bizim çox əsrli tariximizin böyük əksəriyyəti belə müstəmləkəçilik tarixi olmazdı. Bir də demək istəyirəm ki, bizim müstəqillik dövrlərimiz çox məhduddur Azərbaycan xalqının tarixində. Məhz ona görə ki, aldanmışıq, əzilmişik. Ona imkan vermək olmaz və verməyəcəyik. Bax, biz möhkəm dayanmışıq. Heç kim bizim işimizə müdaxilə edə bilməz, heç kim kənar qüvvə bizim iradəmizə təsir edə bilməz. Bu çıxışı mən Prezidentin Yeni İdman və Gənclər Nazirinə verdiyi tövsiyələr kontekstində xatırlatma fürsəti kimi təqdim edirəm. Çünki Qələbə Azərbaycanı yeni geosiyasi reallıqlarla yanaşı, yeni daxili ictimai ideoloji immun sistem də yaratmalıdır və yaranır da. Məsələn, bu həftə Prezident Administrasiyasının siyasi partiyalar və qanunvericilik hakimiyyəti ilə əlaqələr şöbəsinin ölkədə fəaliyyət göstərən 45 siyasi partiyanın rəhbərləri ilə siyasi partiyalar, zəfər, yeni reallıq və dialoq mövzusunda görüşü oldu. İqtidar-müxalifət dialoqu sırasından olan bu tədbir həm də cəmiyyətdə oponentlə davranış tərzinin yeni formata keçməsinin təzahürü idi. Sən narazı da ola bilərsən, sərt tənqid edə bilərsən, amma dövlətlə iqtidarı qarışdırmamaq şərti ilə. Siyasi münasibətlərin yeni konfigurasiyasında marginallaşmışlara, müxalifətçidən düşmənçiliyə keçmişlərə yer yoxdur. Obrazlı desək, bu pəncərə, sizin kadrda gördüyünüz pəncərə, ictimai-siyasi xəritəmizdir. Hamı var burada. Hamının pasportu və şəxsiyyət vəsiqəsi də var. Sənədsiz kəsim isə, necə deyirlər, ya asan xidmət səviyyəsinə qalxıb sənəd almalı, ya da öz bomş sərsəri talihi ilə barışmalıdır. Bu həftə qeyri-hökumət təşkilatlarının işğaldan azad olunmuş ərazilərə səfərinə də ictimai anlayış və mülki barışıq xəttinin tərkibi səsləyik baxmaq lazımdır. Qeyri-hökumət təşkilatları qələbəyə qədərki dövrün xroniki bəlalarından qurtulmalıdır və qurtulur. Qeyri-hökumət təşkilatları forumu müharibənin gedişində xeyli zəif cəhəti ilə göründü. Bu qədər dərdin, faciənin, ermələrin terror atəşlərinin nəticəsində həlak olan dinc insanların fonunda qurum çox sönük idi. Müharibə dövründə zəiflik nümayiş etdirdi. Kasetli, kasetsiz bu qədər bomba partladı, əlillərin, qazilərin yanında bütün müqəddəs yerləri boş qoydu QHT-nin o günlərdə olan yanaşması. Çünki o camiyədə qeyri-hökumət təşkilatlarını xaricdən donor, yardım almaq bəhanəsi və vəsiləsi olaraq başa düşürdülər. Uzaqbaşı ala yarımçıq bir kitabça nəşr edirdilər. O kitabı da heç deyəsən özləri də oxumurdular. Amma indi yeni yanaşma var. Qeyri-hökumət təşkilatları agentliyi ən azı başa düşür ki, qeyri-hökumət təşkilatı qeyri-dövlət təşkilatı deyil. Yeni reallıqlar, yeni gələcək yaradır. Bir halda ki, Bakı Dövlət Universitetinin 100 illik yubileyinə istinad etdik, onda prezidentin o tədbirdəki çıxışından bir parçanı da xatırlayaq. Biz 4-cü industrial inqilab içərisindəyik. Və artıq bilinir ki, hansı peşələr bir 5 ildən sonra olmayacaq. Amma biz əhalisi artan ölkəyik. Və Sovet dövründəki 7 milyondan 10 milyona çatıb bizim əhalimiz. Ona görə biz
o yeni peşələri gərək mənimsəyək, gərək imkan yaradaq bizim vətəndaşlara ki, o peşələrə onlar yiyələsinlər. Ona görə bu sahədə həm müəllimlərin üzərinə böyük vəzifə düşür, həm tələbələr də daim çalışmalıdır ki, bilik, savad. Onların yaxşı gələcəyini, təminatlı gələcəyini müəyyən edən budur. Vətənpərvər olmalıdırlar. Bu olmasa, ölkəmizin gələcəyi olmayacaq. Bu olmasa, nə vaxtsa yenə də kiminsə təsiri altına düşüb, yenə də müstəqillik arzuları ilə yaşayacaq. Ona görə vətənpərvərlik çox güclü olmalıdır gənclərdə. Gənclər milli ruhda tərbiyə almalıdırlar. Vətənpərvərlik ruhunda, ənənəvi dəyərlər əsasında tərbiyə almalıdırlar. Belə gənclər ölkəmizi gələcəyə inamla aparacaq. Və hesab edirəm ki, bugünkü gənclərin mütləq əksəriyyəti bu kriteriyalara cavab verir. Bilikli, savadlı, vətənə bağlı, vətənpərvər və dünyaya açıq. Elə olmalıdır ki, Azərbaycanın dövlət müstəqilliyi güclənsin. Ümumiyyətlə, İlham Əliyevin Bakı Dövlət Universitetinin 100 illik yubileyindəki çıxışı xüsusidir. Burada səslənən fikirlər öz əhatə dairəsi və uzaq mənzilliyi baxımından unikaldır. Və elə buradan da Təhsil Naziri Emin Əmrullayev ilə müsahibə keçmək olar. Maraqlı olacaq, mütləq baxın. Salamat qalın. Cənab Nazir, necə deyərlər, zəng çalınır. Bu sualı Hemingway vermir də, mən verirəm. Çox uzun bir müddətdən sonra Azərbaycan məktəbi ənənəvi olaraq, ənənəvi tədris belə deyir, formatında dərslərə başlayır. Təbii ki, bu öz-özlüyündə həm əvvəlcədən böyük bir hazırlıq, həm də proses başlayandan sonra həm müəllimlərdən, həm valideynlərdən, həm də tədrisin və təhsilin əsas hissəsi olan şagirdlərdən böyük bir hazırlıq tələb edir. O cümlədən təhsil nazirliyindən və təhsil işçilərindən. Yəni, biz tam hazırıq, təbii ki, bu şəraitdə təhsilə başlamaq bir tərəfdən kifayət qədər böyük məsuliyyətdir, ictimai məsuliyyətdir. Yəni, həm təhsil işçilərinin, həm böyük bir ictimaiyyətin, amma ümidliyik ki, davamlı olaraq təhsilimizi bu tədris ilində sona çatdıracaq, arası kəsilmədən davamlı olaraq. Belə demək olarsa, qapalı mühitdən çıxırıq, elə müsahibəmizi də açıq havada həm də ona görə götürürük ki, bir növ ənənəvi təhsilə keçidimizin bir simvolik açarı da olsun. Bu baxımdan əvvəllər başqa məsələlərlə bağlı daha çox soruşardıq, yadınızdadırsa, sinif otaqlarından danışardıq, dərs ləvazimatlarından danışardıq, məktəb formasından danışardıq. Elə bunları deyirəm, elə bil ki, bizim eradan əvvəl olub bunlar hamısı. Amma indi təhsil işçilərin vaksinasiyası barədə soruşmalıyam. Bu çox düzgün qeyd edirsiniz, çünki bir tərəfdən təbii ki, dərslərin ənənəvi başlamasını əsas şərtləndirən səbəblərdən biri məhz vaksinasiyadır. Ötən il sentyabr ayında əgər biz vaksinləri gözləyirdiksə və qeyri-müəyyən bir situasiyayla üzləşmişdiksə, hal-hazırda artıq müəllimlərimizin 80%, yəni təhsil işçilərimizin daha doğrusu 80%-dən çoxu vaksin vurub, 170 mindən artıq insandır. Bir qisim insanın isə vaksin yəni immunitet sertifikatları var, onlar yoluxublar, hələ vaksin vurmağa ehtiyacları yoxdur, amma vuracaqlar. Başqa bir qisim insanlar əks göstərişi olan qrupdur ki, onlar da vaksinlərdən azad olur. Çox kiçik bir sayda müəllimlərimiz və təhsil işçilərimiz qalıb ki, onlarla da bu iş davam edir və inanırıq ki, tədris ilinin əvvəlinə biz daha böyük rəqəmlərlə tədrisinə başlayacaq, amma bu bizim əsas belə deyək, göstəricimizdir. O mənada ki, nə qədər çox insan cəmiyyətdə təhsil işçiləri deyil, yəni valideynlər də evdəki, yəni nə qədər çox vətəndaşımız vaksin uğrarsa, peyvəndləmə daha çox insanı əhatə edərsə, bir o qədər tez biz pandemiyadan çıxmış olarıq, həm təhsilimiz ənənəviyə qayıdar, həm həyatımız ənənəviyə qayıdar və rahatlaşar. Ona görə bu proses tək ayrı-ayrı adamların yox, dediyim kimi, İctimai məsuliyyət tələb edir və hər bir vətəndaşın qatqısını, hər bir vətəndaşın iştirakını tələb edən bir prosesdir. Təsnifatınıza görə bir qrup yaddan çıxdı. Bəzi müəllimlərimiz sadəcə qorxur. Bu, müəllim peyvənddən qorxur cümləsinin arxa fonunu siz necə görürsünüz? İnandığım odur ki, qorxu insana xas xüsusiyyətdir. Yəni, hər bir peyvənddən yoxdur amma. Hər bir insanın qorxusu var. Xüsusilə qorxular qeyri-müəyyənliklərlə çox bağlıdır. Və peyvəndlər ilk dəfə istifadə olmağa başlayanda bu təqvim ilinin əvvəlində tək müəllimlər yox, insanların böyük bir hissəsi qorxurdu belə deyək, ehtiyat edirdi, qorxurdu və s. Amma burada həmişə emosiyalar və elm mənə elə gəlir ki, bir-biri ilə daimi mübarizədədir.
Biz eğer statistikaya baksaq, 4 milyondan çox Azərbaycan vətəndaşı peyvəndənib, 80%-dən daha çox təhsil işçisinə peyvənd vurulub. Bu mənada peyvənddən qorxmaq lazım deyil. Çünki artıq yetərli, əsaslı belə deyək, sayı var ki, bunun səbəbi 4 milyon insan peyvənd vurur və davam edirsə həyatda daha təhlükəsiz yaşamağa, yerdə qalan 20%-30% insanın da daha inamla peyvənd vurması və qorxusunun qarşısını almaq üçün artıq kifayət qədər böyük bir əsas var deyə düşünürəm və bütün dünyada belədir, ölkəmizdə belədir. Müəllimlərimizin, mənə də gəlir bir qisminin bu istiqamətdə daha çox yenə də ünsiyyətə, daha çox inandırmağa ehtiyacı var. Amma inandığımız bundan ibarət ki, bəli, hər əks göstəriş yoxdursa, müəllim peyvənd vurmalıdır, 18 yaşından yuxarı hər bir adam peyvəndləməlidir. Çünki bu həmən o adamın yalnız şəxsi işi deyil. İnsan ictimai bir yerdədir, məktəbin içindədir, digər insan. Məktəblər seçimə bağlı olan bir yer deyil. Yəni, ola bilər ki, biz restorana və yaxud hansısa ictimai yaşa obyektinə öz seçimimizlə bağlı gedirik. Peyvənd vurmuruq, getmirik və yaxud da hansısa bir mola deyək, ticarət mərkəzinə peyvənd vurmayıb gedməyə bilərik. Bu seçimə bağlıdır. Amma məktəb bugün Azərbaycanda icbaridir. Uşaqlara dərs demək müəllimlərimizin vəzifə borcudur, həm də mənəvi borcudur. Ona görə məncə o emosional məsələləri kənara qoyub, təbii ki, əgər həkimlərimizin, tibb işçilərimizin qərarına əsasən insana peyvənd vurulmamalıdırsa, bu vurulmamalıdır, bu sual da doğurmur. Amma mən peyvənd vurmaq istəmirəm deyib, prosesi ləngitmək müəyyən mənada yenə də əvvəldə qeyd elədiyim həmin o ictimai məsuliyyət məsələsini düşünürəm ki, bir daha düşünməyə və onun üzərindən bir də keçməyə hər bir müəllimə, xüsusilə də müəllimlərimiz üçün önəmlidir. Özü də qələbə milləti, qələbə dövləti və qorxu, bunlar bir-birini tam rədd edir. Yeri gəlmişkən, zəfər tarixi tədris olunacaq bu ildən. Necə olacaq bu proses? Bu il ilk tədris ilidir ki, Azərbaycan məktəbləri Azərbaycanın ərazi bütövlüyünü bərpa etdiyi bir şəraitdə başlayır. Və gənclərimizə, şagirdlərimizə, uşaqlarımıza zəfər tarixini tədris etmək və o məhz bu səbəbdən biz bu tədrisini zəfər ilə adı. Bilirsiniz ki, əvvəlki illər keyfiyyət ilə, sağlamlıq ilə müxtəlif illər olub, İKT ilə olub. Məktəbimizin, müəllimimizin, valideyimizin, ictimaiyyətimizin qarşısında böyük bir hədəf durur ki, Azərbaycan ordusunun, ölkə rəhbərliyinin əldə etdiyi bu zəfəri gələcəkdəki inkişafımıza necə yönləndirə bilərik? Çünki artıq biz zəfər xalq qazanmış bir xalqıq və zəfər qazanmış bir xalqın məktəbi də fərqlidir, onun məzmunu da fərqlidir. Bu mənada iki məsələni istərdim qabardım. Bir, bizim zəfər tarixi dərsliyimiz artıq ilk dəfə 9-cu siniflərdə Azərbaycan dilində, yəni tədris dilindən asılı olmayaraq, bütün tədris dilindən fərq olmadan Azərbaycan, Rus və digər dillərdə tədris olan siniflərdə Azərbaycan dilində tədris olunacaq. Biz düşündük ki, zəfər tarixini Azərbaycan dilində tədris etmək daha düzgündür. Eyni zamanda zəfər tarixi yalnız 44 günlük vətən müharibəsini deyil, bizim bu 44 günlük vətən müharibəsindən əvvəl bu yola, yəni bu zəfərə gəldiyimiz yolu, ondan öncəki Qarabağ tarixini və ümumiyyətlə zəfərdən sonraki, yəni ən yeni tariximizi gənclərimizə, şagirdlərimizə çatdıraq. Bu birinci hissə. İkinci hissə il ərzində yəqin ki, zəfərlə bağlı bir çox müsabiqələr, yarışlar, yəni şagirdlərin məktəbdən kənar, yəni hər bir fəaliyyətimizin zəfərə bağlı olduğunu və gələcəkdə məhz bu zəfərdən bir yeni yola çıxdığımızı ifadə etmək istəyirik şagirdlərimizə və birinci tədris dərsləri də məktəblərimizdə məhz zəfər tariximizə, 44 günlük vətən müharibəsinə, Azərbaycan ordusunun, Azərbaycan ordusunun Ali Baş Komandanının uğurlu siyasətinə həsr olunacaq, bu istiqamətdəki nailiyyətlərimizə həsr olunacaq və inanırıq ki, dediyimiz kimi bu bir dönüş nöqtəsi olmağa bizə imkan yaradacaq həm müəllimimizə, həm şagirdimizə, həm də ümumiyyətlə cəmiyyətimizə gələcəkdə təbii ki. Azərbaycan dilinin tədrisinin artırılması da nəzərdə tutulur. Bu nə ilə bağlıdır? Bu hansısa sualın cavabıdır, yoxsa hansısa cavablar üçün sual? Burada birinci hər bir xalqın, millətin, yəni dövlətin dili onun mədəniyyətinin böyük bir hissəsidir, onun milli kimliyinin böyük bir hissəsidir. Və ümumiyyətlə bilirsiniz ki, Azərbaycanda Azərbaycan dili dövlət dili kimi bütün məktəblərdə bu günə qədər tədris edilib. Bu istiqamətdə iki məsələni deyə bilərəm. Yəni bir nailiyyətlər var, bu öz-özlüyündə nailiyyətdir, dərsliklər var, müəllimlər var, yəni Azərbaycanda qətiyyən bu anlama gəlməməlidir ki, biz başqa dillərin tədrisinin əleyhinəyik. Əksinə təhsil naziri olaraq Azərbaycanda bir neçə dildə
tədrisinin təşkili məncə Azərbaycan təhsil sisteminin uğurudur. Yəni həm Azərbaycan dilində, həm rus dilində, həm ingilis dilində özəl sektorda, həm gürcü dilində, həm digər milli azılların dili Azərbaycanda tədris olunur müxtəlif bölgələrdə. Yəni bu bizim uğurumuzdur. Yəni biz bu uğurdan kənara getmək deyə bir fikrimiz yoxdur. Ona görə istəməzdik ki, bunu düz başa başqa bir şəkildə, anlaşılmaz bir şəkildə izah edilsin. Amma yenə də Azərbaycanın milli adət-ənənələri, Azərbaycanın xalqının uzun illər ərzində qoruyub saxladığı və bu gün də inkişaf elətdirdiyi dəyərlər, düşünürəm təhsilin, əvvəl də biz bu barədə danışmışdıq, Azərbaycan şagirdinin tərbiyəsində, təlimində mərkəzi yer tutmalıdır. Və bu dil faktoru olaraq biz bu istiqamətdə saatların artırılması ilə bağlı bu ilk qərar vermişik və Azərbaycan dili saatları tədris qeyri dillərdə təşkil olunmuş siniflərdə təxminən 2 dəfə artırılıb. O cümlədən Zəfər tarixi dərsliyi Azərbaycan dilində tədris ediləcək və bu istiqamətdə yəqin ki, biz davam edəcəyik. Məsələn, musiqi dərsliyində mahnıların sözlərinin başqa dilə tərcüməsi bir o qədər məntiqli görünmür. Yaxşı olar ki, Azərbaycan xalq mahnıları yalnız Azərbaycan dilində oxunmalıdır və bu yalnız dil deyil, həm də musiqidir, mədəniyyətdir, bir milli dəyərdir və s. Eyni zamanda da onu qeyd eləmək istərdim ki, məsələnin ikinci tərəfinə gəlsək, biz həqiqətən də bəzi hallarda müşahidə edirik ki, Azərbaycan məktəbində, düzdür, bu saylar çox azdır, yəni heç 1%-də də deyil, 0,1, 0,5%-dən danışırıq. Dövlət imtihan mərkəzinin keçirdiyi imtihanlarda Azərbaycan dili, dövlət dili imtihanından aşağı bal yığan məzunlarımız var və bunun belə olmamalı olduğunu inanırıq. Yəni, Azərbaycan məktəbində fərqi yoxdur tədris, hansı dildə təşkil olunur. Yenə dediyim kimi, tədrisin müxtəlif dillərdə tədris olunması bizim üçün böyük bir uğurdur və bu uğuru biz davam edəcəyik. Amma Azərbaycan dilini bilmək, Azərbaycan vətəndaşının, Azərbaycan məktəbini bitirən hər bir məzunun düşünürəm ki, mənəvi borcudur və məktəbin mənəvi borcudur, Təhsil Nazirliyinin mənəvi borcudur. Bu baxımdan, yəni məqsədimiz dilimizi daha yaxşı öyrənmək, onu daha düzgün o dildən istifadə edib öz fikirlərimizi ifadə etmək, bir-birimizi daha yaxşı başa düşmək baxımından düşünürəm ki, bu faydalı qərardır və ictimaiyyət də bunu müsbət olaraq qarşılayacaq. Deməli, biz artıq təhsilin mahiyyətinə nüfuz eləməyə başlayırıq və əgər bu yoldayıqsa, icazə verin, ən çox bəyəndiyim sahədən soruşum. İnnovativ təhsil sistem layihəsi. Bu tədris ilində sistem layihəsi ölkə üzrə 301 ümum təhsil məktəbi və 15 sistem mərkəzi olmaqla ümumilikdə 100 minə yaxın şagirdə əhatə edəcək. İstəyərdim ki, bu statistikanın mənəvi əhatə dairəsini təqdim eləyək. Bu, çox böyük bir keyfiyyət aurasıdır həm də. Biz bir şey qəbul etməliyik ki, həyatda hər şey dəyişir. Cimimizdəki telefonlar dəyişir, maşınlar dəyişir. Mühit ətrafda olan bir çox şeylər dəyişir. Yəqin ki, təhsil də dəyişməlidir. Tək bizdə yox, bütün dünyada təhsil ən yavaş dəyişən sahədir. Çünki valideynlər öz təhsilini ən yaxşı sayır. Öz övladlarının təhsilini, öz təhsilləri kimi görmək istəyirlər. Amma mənə elə gəlir ki, biz həmişə uşaqları dünənə yox, gələcəyə hazırlamalıyıq. Əvvəl də bu qədər danışmışdıq. Əvvəlki təhsillə indiki təhsilin və yaxud olan təhsillə olmalı olan təhsilin fərqi nədən ibarətdir? Mənə elə gəlir, burada bizim bir neçə dogmatik yanaşmalarımız var. Bunlardan yəqin ki, ən önəmlisi fən yanaşmasıdır, yəni bizim fənləri müqəddəsləşdirməyimizdir. Yəni, ənənəvi yanaşmamız bir şagirdi sanki ortaya qoyub ətrafında hər bir fən mütəxəssisinin öz arzularını o şagirdin boynundan bir yük kimi asmasını mən görürəm bir mütəxəssis kimi. Yəni, kimya müəllimi, kimyadan nəsə tədris eləmək istəyir, fizikadan. Sistemin mahiyyəti fərqlidir. Yəni, sistem innovasiyasının mahiyyəti ondan ibarətdir ki, yəqin ki, biz gündəlik həyatımızda hansısa fənlərdə öyrəndiyimiz düsturlardan yox, daha çox müxtəlif fənlərin birləşməsindən həyatda özləşdiyimiz problemləri həll etməliyik və 21-ci əsrdə yaşayacaq indiki şagirdlərin 20 ildən sonra həyat tərzi bununla birbaşa əlaqəli olacaq. Yəni, kim daha çox problem həll edə bilirsə, kim problemin həllinə daha yaradıcı yanaşa bilirsə, kim həll etdiyi problemi daha düzgün və aydın bir şəkildə ətrafdakılara çatdıra bilirsə və yaxud öz problemləri ilə bağlı ətrafdakılarla məlumat mübadiləsi edə bilirsə, buna ünsiyyət deyirik.
eyni problemin həlli üçün bir neçə insan əməkdaşlıq edə bilirsə, yəni bəzi problemləri biz tək həll edə bilmərik, başqa insanlarla mütləq əməkdaşlıq edəməliyik. Yəni, istər ünsiyyət, istər əməkdaşlıq etmə bacarığı, istər problem həll etmə bacarığı, istər məsələyə yaradıcı yanaşma bacarığı sizin dediyiniz məsələnin mahiyyətidir. Robotlar, dronlar, digər kompüterlər, əşyalar onun zahiri tərəfidir və məqsədimiz məktəbə dron alıb onu sizə göstərmək deyil. Məqsədimiz dronun ətrafında həmin şagirdlərin bir problemi həll etmə bacarığıdır. Yəni, dron nə üçün lazımdır? Kənd təsərrüfatında problem həll etmək üçün lazımdır. Robotlar səhiyyədə problemi bəlkə də həll edir. Yəni, müxtəlif sahələrdə bu sahələrin kəsişməsini multidisiplinarlıq dediyimiz sahə çox önəmlidir. Və bu yeni təhsildə daha çox layihə əsaslı öyrənməyə gətirib çıxardır. Yəni, təhsil müxtəlif problemləri. Azərbaycan məktəbi şagirdə bu gün bazarda, bu gün ətrafda, bazar dediyim yəni əmək bazarında olan problemlərin həllini öyrətməlidir. Nəinki müəllimlərimiz öz bildiklərini şagirdlərimizə əzbərləməyi öyrətməlidir. Yəni, mən bir misal verim, əvvəl də bu misalı vermişdim ki, məsələn, biz dərslikləri dəyişirik. Artıq bizim birinci, ikinci sinifdə yeni dərsliklərimiz var, riyaziyyat, Azərbaycan dili və s. Bu dərsliklər tam məsuliyyətimlə deyirəm ki, yəni bunlar müasir əsasda hazırlanmış dərslik. Müasir nə mənada? Yəni, dil dərslikləri daha çox oxuya yönəlib, oxuyub anlamağa yönəlib. Riyaziyyat dərsliklərinin metodoloji aparatı tamamilə fərqlidir. Amma biz nəyi müşahidə edirik? Yenə də siniflərə girib monitoring aparanda, müəllim sanki bəzi müəllimlər, təbii ki, hamı deyil, dərsliyi kənara qoyub özünə rahat olan informasiyanı, yəni mənim ən çox sevdiyim dodaqlanan və dodaqlanmayan saitlərin yəni, uşağı öyrətməyə çalışır. Amma həyatda siz danışanda yəqin hansı saytın dodaqlanan, hansının dodaqlanmayan olmadığına fikir vermirsiniz. Yəni, gələcəyin təhsili bilik yox, daha çox bacarıq təhsili olmalıdır. Tamamilə doğrudur. Yəni, problem həllinə yönəlik, ünsiyyət qura bilən, məsələyə yaradıcı yanaşa bilən, digər insanlarla əməkdaşlıq edə bilən, diyaloq qura bilən və s. Yəni, profil önəmlidir. Yəni, biz məzunumuzu necə görürük? Və biz məzunumuzdan öz arzularımızı deyil, onun gələcəkdə üzləşəcəyi problemləri həll etmə bacarığını həm ölçməliyik, həm istəməliyik, həm də ona bunun üçün şərait yaratmalıyıq ki, uşaq bunu öyrənsin, şagird bunu öyrənsin. Bir sualıma da cavab istəyəcəm. Rəqəmsal bacarıqlar. Nəzər alsaq ki, bu layihə 16 şəhər və rayona əhatə edəcək. 190 min şagird də orada əhatə edəcək. Yəni, bu da eyni məntiqdir. Rəqəmsal bacarıqlar layihəsi və STEM layihəsi Azərbaycanın artıq bölgələrinə çox aktiv şəkildə gedir. Çünki biz inanırıq ki, yalnız Bakı şəhəri deyil, ölkəmizin digər bölgələrində də istedadlı öyrənmək istəyən insanlar var. Siz qeyd elədiniz, bu ilin sonuna qədər 15 STEM mərkəzi istifadəyə veriləcək. Həmin STEM mərkəzləri və ilin sonuna qədər bir 20 minə qədər yeni kompüter məktəblərə veriləcək. Çünki yenə də deyim ki, artıq ənənəvi bacarıqlar bir o qədər çox lazım deyil, bazarda tələb olunmur. Biz onunla fəxr edə bilərik, onu öyrənə bilərik, amma bazar bizdən nə tələb edir önəmlidir. Rəqəmsal bacarıqlar layihəsinin mahiyyəti daha çox adından da göründüyü kimi bir çox sahələrdə, yəni həm riyaziyyatda, həm elmdə, həm oxuda artıq İKT-nin fəal tətbiqidir, alqoritmik düşüncənin tətbiqidir. Bəzən insanlar alqoritmik düşüncə, yəni insanın gündəlik həyatında da lazımdır. Səhər yuxudan durub günün sonuna qədər mən nə edəcəm və hansı ardıcılığı da edəcəm və onların nəticələri nə olacaq tipli bir sualı hər bir insan özü üçün planlaşdırmalıdır, icra etməlidir, nəticələrinə baxmalıdır və s. Yəni, dediyim kimi, istər rəqəmsal bacarıqlar, istər STEM, istər Təhsil Nazirliyinin bugün yəni, bu tədris ilində icra edəcəyi digər layihələrin hamısının mahiyyəti, hər birinin mahiyyəti şagirdi, məzunu gələcəyə hazırlamaqdır. Ola bilər ki, ictimaiyyət üçün bu yenidir, ola bilər ki, siz və mən məktəbə gedəndə bizə bunlar tədris edilməyib. Amma indi bunun tədrisi müsbət və yaxşıdır. Bir məsələ də var. Həm cəmiyyətdə elə kütləvi informasiya vasitələrində də yəqin gələ sizin birbaşa fəaliyyət zonanızda da müzakirə olunur vaxtaşırı. Müəllimlərin işə qəbulu. Müəyyən dövrlərdə bu müəyyən müzakirələrlə müşahidə olunur. Necə olacaq müəllimlərin işə qəbulu? Ümumiyyətlə nəsə dəyişib mi bu sayda? Müəllimlərin işə qəbulu məsələsi bilirsiniz ki, böyük prosesdir öz özlüyündə, yəni 60 minə yaxın insan. Çünki bayaqlara sizin sıraladığınız keyfiyyətlər ki var, bəli. O keyfiyyətlər müəllimlərdən yeniliklər tələb eləyir və müəllim yenilənməlidir. Biz bu barədə müxtəlif vaxtlarda sizinlə danışmışıq. Bəli, bəli. Yəni istərdim bir neçə əgər vaxtımız varsa, bir neçə məsələyə toxunum. Müəllimlərin işə qəbuluna biz bir neçə bucaqdan baxa bilərik.
və yaxud da ona cəmiyyət bir neçə bucaq. Mən təhsil nazirin baxış. Təbii ki, təhsil naziri üçün bu işə götürmə prosesidir və biz ən bacarıqlı, ən uyğun insanları işə götürmək istəyirik. Öz-özlüyündə çox böyük bir prosesdir, çünki 7-8 min biz insanı işə götürürük. Düşünürəm ki, 150 min müəllim olan bir sistemdə orta hesabla əgər hər bir müəllim 30 il işləyirsə, təxminən ildə 5 min vakansiya gözləmək olar. 5-6 minlik vakansiyası olan bir sistemdə belə deyək, 60 min insan müəllim olmaq istəyirsə, bu bir tərəfdən çox yaxşı rəqəmdir. Çünki artıq müəllimlik peşəsi rəqabətli bir peşədir. Artıq müəllimliklərin işə qəbulunda biz sualların çətinliyini, sualların nə qədər proqrama uyğun olub-olmadığını müzakirə edirik. Biz artıq müəllimlərin işə qəbulunda şəffaflığı prinsip etibarilə müzakirə etmirik cəmiyyət olaraq. Məncə bu təhsil nazirliyinin son illərdə əldə etdiyi uğurdur və cəmiyyət üçün bizim uğurumuzdur, hər birimizin uğurudur. Amma eyni zamanda da, əvvəl də bu barədə yenə danışmışdıq, niyə biz müəllimləri mərkəzləşmiş qaydada götürürük? Çünki başqa seçimimiz yoxdur. Biz əgər hələ də yerlərdə, hələ də qeyri-mərkəzləşmədən kənara çıxsaq, hətta bu qədər mərkəzləşdirməklə belə biz il ərzində vakansiyalarla bağlı problemləri yaşaya bilirik. Haradasa vakansiyalar gizlədilə bilir, haradasa qeyri-qanuni işə qəbul ola bilir. Düzdür, bu çox az saydadır, belə deyək, tək-tük hallardır, amma var. Yəni, təsəvvür eləyin ki, biz indi geriyə addım atsaq nə baş verə bilər və cəmiyyətimiz burada hazırdırmı, yoxsa hazır deyil. Eyni zamanda üçüncü məsələ cəmiyyətin buna baxışı çox vacibdir. Çünki bizim təəssüf ki, müəllimlərin işə qəbul prosesində aldığımız siqnallar daha çox bunu işə düzəlmə, əmək haqqı alma, maaş alma imkanı kimi görürük. Nəinki müəyyən mənada şagirdlərə sevgi, çünki bunu ötmək də çox çətindir, yəni yeni gələndə öz peşəsinə sevgi və s. Seçim prosesi mərkəzləşmiş istənilən imtihanın fərqi yoxdur. Məsələn, müəllimlərin işə qəbul imtihanında ən problemli tərəfi ondan ibarətdir ki, siz seçimi bir çərçivə salırsınız və artıq yaradıcı insanları deyil, müəyyən mənada düz cavab vermiş insanları seçirsiniz. Yaxşı nə etməli və necə etməli sualına gəlir isə, mənə də gəlir, yəqin ki, yaxın gələcəkdə nələr dəyişməlidir baxırıqsa, bir, təbii ki, cəmiyyəti həmişə müəyyən mənada narazı salan məsələlərə baxmalıdır. Məsələn, bir müəllim bir dəfə mi imtihan verməlidir, yoxsa bir neçə dəfə ona imtihan imkanı yaradılmalıdır. Düşünürük ki, bu sayda dəyişikliklər olacaq. Yəni, müəllim bir dəfə gəlib yayın istisində haradasa imtihan verib aşağı-yuxarı bal yığmağına yox, bir neçə dəfə imtihan versin. Yəni, yerləşdirməklə imtihanı ayırmaq lazımdır. Daha doğrusu, yerləşdirməklə ölçməli. Bu nə deməkdir? O deməkdir ki, müəllimimiz ola bilər ki, bir neçə dəfə imtihan versin. Amma ən vacib olan, mənə də gəlir ki, yavaş-yavaş məktəblərimizin yəni nəticə göstərən, müəyyən monitorinqlərdə bizim qoyduğumuz kriteriyalara uyğun gələn məktəblərə müəllim seçimində daha çox səlahiyyət verməyi düşünürük. Çünki biz inanırıq ki, müəllimi yerdə seçmək lazımdır. Yəni, bu çox vacib məsələdir. Amma ona görə edə bilmirik ki, məqsədimiz hal-hazırda hələ ki, biz yaxşı müəllim seçməkdən öncə müəllim seçimində deyək, şəffaflıq məsələsini həll edirik son 7-8 ilə və düşünürəm, bu məqsədə nail olmuşuq. İndi isə daha çox yerlərdə məktəblərə hansısa muxtariyyətin verilməsi, onların amma bizdə muxtariyyətin verilməsi yox, muxtariyyətin qazanılması məsələsi düşünürəm ki, vacib məsələ kimi durur ki, hər bir məktəb rəhbəri başa düşməlidir ki, verilmiş kriteriyalara uyğun fəaliyyət göstərirsə, şagird nailiyyətləri artırsa, məktəbin öyrənmə mühiti yaxşılaşırsa, bu halda həmin məktəb direktorunun daha çox səlahiyyətləri olacaq və daha çox belə deyək, istər müəllim seçimində, istər məktəbin resurs seçimində, istər büdcə planlaşdırılmasında daha çox səlahiyyətləri olacaq. Və yavaş-yavaş bu transformasiya prosesində, yəni dünyanın inkişaf etmiş ölkələrində məktəb kifayət qədər müstəqil bir qurumdur, avtonom daha doğrusu bir qurumdur, muxtar bir qurumdur və məktəbin sahibi həmin məktəbdə olan mərkəz icra hakimiyyəti orqanı yox, həmin məktəbin ictimaiyyəti, həmin məktəbin müəllimləri, şagirdləridir. Yəni, bu mənada ilk növbədə yəqin ki, biz daha çox sizin də dediyiniz kimi həmin bacarıqlara yönəlik, yəni imtihanların məzmununda olan dəyişikliklərlə yanaşı, insanımızın daha rahat gəlib imtihan verməsinə köklənəcək növbəti 3-4 ildə. Daha sonra isə imtihanlar ola bilər, mərkəzləşmiş qalsın, burada sual yoxdur, ölçməni təhsil naziriyi, təhsil naziriyinə hansısa bir tabeli qurum etsin. Amma işə qəbul prosesini artıq məktəblər özləri də edə bilər, çünki bizim ölçməmiz varsa niyə də bu olmasın. Amma bu proses yəqin ki, bir ilin, iki ilin işi yox, yavaş-yavaş gedən bir proses olacaq. Başqa istəklər də var, məsələn,
ən çox istənilən metodika ilə bağlı bir dəstliyi çap eləməkdir. Mən məsələn həmişə bunun əleyhinə olmuşam, çünki mən düşünmürəm ki, biz yəni mən bunu çox asan bir yol kimi görürəm ki, bir dəstliyi çap eləyək, insanlar onu əzbərləsin, sonra biz yenə biz axı oradan getməyə çalışırıq. Biz oradan uzaqlaşmağa çalışırıq ki, ümumiyyətlə müasir məktəbdə dərsliyin bir o qədər əhəmiyyəti artıq qalmayıb əgər biz. Bəli, bu arada danışmışdıq baxsaq. Amma biz yenə də dərsliklər haqqında, çünki o barədə danışmaq sadəcə asandır. Yəni səmimi olaraq dərslik haqqında artıq hamı bilir deyənə hamı danışa bilər, amma həqiqət bundan ibarətdir ki, məktəb dərslikləri artıq heç dərslik sözü də daha çox biz resurs sözündən istifadə etməliyik və daha çox məktəblərimizə öz resurslarını belə seçməyə imkan verməliyik. Təbii ki, bəzi hissəsi dövlət tərəfindən tənzimlənməlidir, nəzarət olunmalıdır və s. Biz müəllimlərin işə qəbulundan danışırıqsa, nəzərə almalıyıq bayaqlara söhbətimizin əvvəlində sizin dediyiniz yeni reallığı və təbii ki, işğaldan azad olunmuş yaşayış məntəqələrimizin də məktəb, müəllimlərlə təminat, digər bu tipli problemlərini müzakirə eləməliyik. Müəyyən mənada artıq möhtərəm cənab prezidentin müvafiq tapşırıqları ilə bir nömrəli Şuşa məktəbi Ağdamda bir nömrəli məktəbindən bağlı ilkin işlər başlayıb, bəzilərində layihələndirmə işləri, bəzilərində artıq ilkin deyək, tikinti ilə bağlı olan işlər həyata keçirilir və yaxın bir neçə ildə, yəqin ki, çox yaxın aylarda hətta mən deyərdim, bəlkə bir ildən sonra bəzi məktəblərin biz açılışında böyük bir yəqin bayram təntənə şəkildə görəcəyik. Bu yenə də çox vacib və çox önəmli bir xəbərlərdir ki, biz Şuşa məktəbindən, Ağdam məktəbindən arzu kimi yox, plan kimi danışırıq və bu bir neçə aydan sonra, bir neçə deyək, vaxtdan sonra olan bir reallıqdır. İkinci məsələ təbii ki, böyük qayıdışla bağlı planlardır. Bununla bağlı müvafiq işlər təbii ki, planlaşdırma aparılır. Özü-özlüyündə yəqin mürəkkəb prosesdir, çünki bəzi müəllimlərin və bəzi məsələlərdə danışmaq hələ tezdir, çünki bildiyiniz kimi ərazidə təhlükəsizliyin təminatı ilə bağlı müxtəlif işlər gedir, amma başa düşdüyüm ondan ibarətdir ki, ən yaxşı xəbər bundan ibarətdir ki, biz həmin məktəblərdə hər bir şeyi yenidən ağ kağızda və qürurla və fəxrlə başlamaq əla imkanımız var. Həm müəllimlərin, həm bizim, həm xalqımızın və bu imkandan necə faydalanacağı ən əsas sual budur. Yəni, bu, əgər bunun daha düzgün və nə qədər çox faydalı iş əmsalımız yüksək olarsa, inandığım budur ki, İşğaldan azad olunmuş torpaqlarda yeni təhsil paradigması deyilən, ən müasir məktəblər, ən müasir məzmun qurmaq asan da olacaq. Müəllimlərimizdən isə yeni davranış modeli, yeni həmin o müəyyən mənada köhnəlmiş praktikaları o məktəbə daşımamaq kimi çox sadə olmayan bir yəqin gözləntimiz var. Amma inşallah biraz səbirli olsaq, mənə də gəlir ki, yaxın illərdə, aylarda bizi hər ay, hər il böyük qələbələr, yəni bu mənada böyük bir qələbələr o mənada gözləyir ki, hər bir məktəbin açılışı bizim böyük zəfərimizin bir nümunəsi və təcəssümü olacaq. Bu mənada inanıram ki, çox optimist olmağa çox səbəbimiz var. Bir qızğın müzakirə mövzusu da var. Təhsil tələbə krediti fondu. Bəli. Bu barədə də istəyərdim danışaq. Çünki bizdə kreditə və fonda münasibət belədir ki, getdin, müraciət elədin, fonddan pul götürdün, aldın müəyyən ehtiyacları ödədin və çox təəssüf ki, bir sıra hallarda da kreditin altından çıxdın və sonra da müraciət elədin Azərbaycan dövlətinin ki, kreditini bağla. Bu fond belə risklərdə necə sığortalanır və ümumiyyətlə biraz bu barədə ətraflı məlumat verin. Birinci əsas məqsədə qayıtmaq lazımdır. Təhsil tələbə krediti fondunun məqsədi Azərbaycanda ali təhsilə çıxışı, yəni imkanları artırmaqdır. Və bu imkanlar ümumiyyətlə lazım məlumat üçün deyim ki, bu günə qədər təxminən hər iki tələbədən biri təhsilini dövlət hesabına alır. Yəni, ya dövlət sifarişi əsasında ki, bu bizdə bacarıqlara, yəni daha çox bal toplayan tələbə el dilində desək, pulsuz da oxuyur, bizim terminologiyada desək, dövlət sifarişi əsasında oxuyur. Bu sayıların 50% qaldırılması ilə bağlı dövlət başçısının müvafiq tapşırığı var. Eyni zamanda şəhid ailələri, ayrı-ayrı sosial cəhətdən az təminatlı ailələrin də yəni müəyyən deyək, əlil olan tələbələr, şəhid ailələrinin şəhidlərinin övladları onlar da dövlət hesabına oxuyur. O cümlədən məcburi köçkün statusu olan şagirdlər. Amma bundan başqa xeyli sayda, müəyyən sayda hətta insanlar var ki, onlar ali təhsil almaq üçün maliyyə imkanı çatmır. Təhsil tələbə krediti daha çox o məqsəd daşıyır ki,
müəyyən mənada bacarığı, yəni balı çatmayan, amma oxumaq istəyən insana imkan yaratmaqdır. Yaxşı xəbər ondan ibarət ki, bu 20-25 il müddət tələb edir. Yəni bir insanın tələbi olub və tələbəlik dövründə bu pul heç kimin tələbədən geri istəmir. Yəni oxuyub qurtardıqdan sonra tələbə 20 il ərzində bu tələbə deyəndə vətəndaş bu pulu geri qaytarmalıdır ki, başqa adamlar da bu imkandan faydalansın. Özü-özlüyündə yenə də biz tələbə kreditlərini iki yerə bölmüşük. Bir tərəfdən tələbə kreditləri sosial cəhətdən az təminatlı ailələr üçün sosial tələbə krediti dediyimiz tələbə krediti var ki, onun cəmi illik faizi 2%-dir. Yəni illik iqtisadi dildə, maliyyə dilində danışsaq, pulun dəyəri ildə 2%-dən daha bahadır. Yəni çünki bu 2% qədər ucuz kreditlərdir və 20 illik əgər biz baxırıqsa, yəni inflyasiya falan fonunda yəqin ki, bu daha çox kiçik məbləğlər edəcək. Digərisi standart paket, standart kreditlərdir ki, bunlar həmin o sosial təbəqəyə aid olmayan tələbələr üçündür. Eyni zamanda tələbələr yenə də öz təhsillərini özləri valideynlərə ödəyə bilər. Dünyanın bir çox yerlərində bu var. Üstəlik başqa bir imkan da tanıyırıq ki, tələbə krediti alan şəxs əgər qiymətlərini, yəni universitetdə oxuduğu dövrdə onun göstəriciləri yuxarıdırsa, biz ona bəzi güzəştlər də edirik. Yəni hətta yəni tələbə kreditindən azad olmaya, yəni yaxşı oxuyursa tələbə də ondan azad da ola bilər. Vəsaiti geri qaytarmağa ehtiyacı da yoxdur. Yəni ümumilikdə bu daha çox həmişə istənilən qərarı məncə qiymətləndirəndə əvvəlkindən daha yaxşıdır, yoxsa pis sualıdır, önəmlidir. Yəni, keçən il belə imkan yox idi. Bu illəri tələbə kredit də ala bilər, sosial kredit də ala bilər, əgər az təminatlı ailədəndirsə. Eyni zamanda bu krediti qaytarmaq üçün 20 il vaxtı var, işləyib qaytarmalıdır. Bir də məsələnin çox vacib məsələ, tərəfi məncə vətəndaş məsuliyyəti məsələsidir. Yəni, biz gənclərimizə çox aşağı yaşlardan öyrətməyə başlamalıyıq ki, İnsanlar özlərinin öhdəliklərini geri qaytarmalıdırlar. Yəni, kredit əmsalları bilirsiniz, bir çox ölkələrdə tətbiq olunur. Hər bir insanın bir kredit profili olur və s. Bu niyə görədir? Çünki yəni, hər bir şeyi dövlətdən gözləmək və yaxud kənar tərəfdən gözləmək də bir o qədər böyük fayda yoxdur. Yəni, çünki hər bir insan özündən daha çox gözləməlidir, nəinki kənardan. Özünə inam, özünün necə deyərlər, gələcəkdə uğurlu olması bu hissdən çox asılıdır. Və məncə tələbə kreditlərinin çox kiçik də olsa bir məqamı ondan ibarətdir ki, hər bir gənc qərar verəndə, ali təhsili ilə bağlı qərar verəndə o cümlədən bu məsuliyyəti də boynuna götürür. Düşünmürəm ki, bu böyük yükdür, çünki onu hələ oxuduğu dövrdə bu yükdən azad ola bilər. Ümumilikdə biz yaxın illərdə tələbə kreditləri hesabına daha çox insanın ali təhsil alacağına və ali təhsilin əhatəliyinin daha da artacağını müşahidə edəcəyik ki, bu il yeri gəlmişcə həm magistratura, həm bakalavr təhsilində maksimal sayda gənc tələbə adını qazanıb və bütün tələbələri fürsətdən istifadə edib təbrik edirəm. Pul indi hardadır? Məsələn, tələbə onu almaq istəyir. Bu çox sadə avtomatikləşmiş bir proses olacaq. Yəni, tələbə qeydiyyatdan keçdikdən sonra tələbə kredit fondunun web səhifəsinə daxil olacaq və yaxud gələcəkdə artıq biz bunu qeydiyyat prosesinə də inteqrasiya edəcəyik. Sadəcə o birinci ildir deyənə bu il müəyyən mənada bir qədər ləngiməmiz var. Tələbə qeydiyyatdan keçdikdə tələbə kreditinə müraciət etmək istəyirəm düyməsini vurduqda avtomatik onun fin nömrəsi ilə biz onu digər inteqrasiya olunmuş sistemlərdən belə deyək, onun sosial kreditə yoxsa standart kreditə uyğunluğunu müəyyən edirik. Müəyyən etdikdən sonra əgər belə deyək, standart kredit kim birinci gəldi, hamıya düşür və ona görə tez müraciət eləmək lazımdır. Həmin pul birbaşa olaraq universitetə köçürülür tələbənin təhsil haqqı olaraq. Sosial kreditdə bu 100% təhsil haqqıdır, standart kreditdə bu 75% təhsil haqqıdır. Tələbə oxuduğu dövrdə hər hansı bir öhdəliyi daşımır. Oxuduqdan bir il sonra onun möhləti var. Arada əgər əsgərliyi və yaxud hərbi xidmət və yaxud hansı başqa bir səbəbdən yenə möhlət almaq hüququ var. Ona görə yəni bu prinsip etibarilə çox humanist və sosial bir layihədir. Amma bunun məsuliyyət komponenti də olmalıdır. Çünki həmin tələbələr bu pulu geri qaytardıqca onlardan sonra gələn nəsil də həmin vəsaitdən istifadə edib yenə təhsil almaq imkanı əldə edəcək. Yəni bu vəsaitin geri qaytarılmasının bir mənəvi və sosial tərəfdə ondan ibarət ki, mən bu kreditdən istifadə elədim, oxudum, bugün əmək haqqı alıram, əmək haqqımın çox cüzi bir hissəsini aldığım borcu geri qaytarıram. Həmin maliyyə, yəni heç kim burada mənfəət əldə etmir də, nə dövlət, nə fond, nə təhsil nazirliyi. Həmin kreditdən başqa bir kiçik qardaşım, qonşum, məndən daha yaşda az olan başqa soydaşım faydalanır və təhsil alır. Yəni bu mənada bir manatla, yəni verilmiş pul kütləsi ilə təkrarən daha çox Azərbaycan vətəndaşı təhsil almış olur.
Ve mənə elə gəlir ki, bu yaxşı xəbərdir və yaxşı bir alətdir və dünyanın bir çox ölkələrində tələbə kreditləri var. Və dediyim kimi, inandığım da bundan ibarətdir ki, bu kreditlərin olması həmişə olmamağından daha yaxşıdır. Bu, böyük bir imkandır. Tarixi mən deyərdim, hətta bir hadisədir Azərbaycan təhsili üçün. Çox uzun bir müddət idi tələbə kreditləri müzakirə olunurdu. Nəhayət ki, 2021-22-ci tədris ilində biz ilk tələbə kreditlərini həm yeri gəlmişcə bakalavr və magistr tələbələri ilə yanaşı subbakalavr, yəni kollecdə oxuyan və peşə məktəbinin yüksək peşə ixtisasında oxuyan şəxslər də bu kreditlərdən faydalanıla bilərlər. Allah bərəkət versin, Allah səmərə versin. İdmana münasibətiniz necədir? Yaxşı, müsbət. Nəzər almaq lazımdır ki, pandemiya dövründə müəllimlərimizin idman dili ilə desək, meydançada oynamaq imkanı demək olar ki, xeyli məhdudlaşdı və onlar yenə də idman dili ilə desək, müəyyən oyun vərdişlərini yadırğadılar və yaxud yadırğamış kimi oldular. Xeyli müddətdən sonra müəllim yenidən sinif otaqlarına qayıdır. Ənənəvi təhsilə qayıdır. Bir problem, hər hansı bir çətinlik sizin proqnozlarınıza görə gözləmir bizi? Mən düşünürəm ki, bizi çox böyük çətinliklər gözləyir. Bunları tanımaq çox vacib məsələdir. Yəni, indi problem yoxdur demək yəni, səhv cavab olar. Hamı üçün çətindir. İlk növbədə uşaqlar məktəbə qayıdırlar. Bəli, bəli. Biz unutmamalıq ki, təhsilin mərkəzində duran, belə deyək, təhsilin əsas məğzi uşaqlar haqqındadır. Yəni, biz uşaqlar üçün çalışırıq, istəyirik onlar öyrənsin. Daha doğrusu, təhsil öyrənmə haqqındadır, uşaqların öyrənməsi haqqındadır. Misal verim ki, 2019-cu ildə, yəni birinci sinifə gedən uşaqlar 2020-ci ilin mart ayında təhsil dayandırıldı. Müəyyən mənədə hələ də biz hazırlığı deyildik, çünki qəfildən heç kim planlaşdırmırdı pandemiyanı. 2020-21-ci tədris ili müəyyən bildiyiniz fasilələrlə, yarı onlayn, hibrid, müxtəlif formalarda verildi. Bu, müəllimimiz üçün də böyük bir stres idi. Mən fürsətdən istifadə edib, həmişə kimi müəllimlərimizə böyük minnətdarlığımı bildirəm. Çünki ara sıra ola bilər ki, 5%, 3% sosial mediada hansısa biz kadrlarla bu yadımızda qalacaq. Yəni, amma ümumilikdə bir şey unutmamalıyıq ki, 100 mindən artıq müəllimimiz hər gün onlayn özü üçün adət eləmədiyi bir formada dərsdir. Və mənə də gəlir ki, cəmiyyət olaraq, ümumiyyətlə pandemiya şəraitində istər müəllimlər, olar ki, məhkimlərimiz, polislərimiz və biz böyük bir komanda işinin mənə də gəlir şahidi olduq. Və ən böyük çətinlik o itirilmiş bir öyrənmə var uşaq üçün. Onu aradan qaldırmaqdır. Bu, həm valideyn, həm müəllim, həm təhsil hamımız üçün önəmli prioritetdir. Amma yenirəm, öyrənmə dərsliyidə yazılanı gəlib əzbər danışma deyil, öyrənmə bacarıqlar və vərdişdir. Məsələn, bir sinifdə o 20 nəfərin, 30 nəfərin oturma bacarığı var, 45 dəqiqə. Bu, özü bir bacarıqdır. Dərsdə iştirak etmə bacarığı var, müəllim üçün dərsi planlaşdırma bacarığı var. Tərəfimizdən həm müəllimlərin belə deyək də, ümumi hazırlığı, həm amma inandığım da budur ki, müəllimlər buna belə də bir il yarımdır fərq olsa da sevə-sevə qayıdırlar. Ona görə orada böyük problem gözləmirəm. Başqa bir tərəf sosial-psixoloji məsələlərdir. Burada valideynlərdən çox böyük bizim gözləntimiz var. Çünki şagirdlər uzun müddət təhsildən kənarda qaldıqda o sosial-psixoloji gərginlik var, biz onu hiss edirik. Yəqin ki, birinci həftələrdə məktəblərimizdə bunun müxtəlif təzahürlərini görəcəyik. Burada ictimaiyyət səbirli olmalıdır və çalışmalıyıq ki, bunları bir yerdə aradan qaldıraq. Yəni, həmişə dediyim kimi, burada biz əməkdaşlıq labüddür və lazımdır. Amma ümumi olaraq, əyani təhsilə qayıdış təbii ki, çox vacib bir xəbərdir və çox yaxşı bir dəyişiklikdir, müsbət bir xəbərdir. Bilirəm ki, hamı bunu sevinclə qarşılayır. Amma biz unutmamalıyıq ki, pandemiya elə bitməyib. Yəni, ən vacib məncə məsələ budur ki, öz davranışımızla, yəni, biz əgər vaksin vurmaqdan imtina ediriksə, amma məktəb niyə ənənəvi olur, ənənəvi deyil sualını verirsə, burada bir ziddiyyət var da. Yəni, nə qədər çox vaksin vursaq, bir o qədər vaxtında peyvənd vursaq, bir o qədər məktəb ənənəvi olar, həyatımız ənənəvi həyata, əvvəlki həyata qayıdar. Amma hər bir halda yenə də bir daha bizim ilk dəfə olaraq bu zəfər tariximizdən, yəni zəfərdən sonra tədrisinə ənənəvi başlamağımız mənə elə gəlir ki, çox vacib bir məsələdir və fürsətdən istifadə edib həm sizi, həm də bizə baxan bütün tamaşaçıları yeni tədris ili münasibəti ilə təbrik eləmək istəyirəm. İnanıram ki, bu tədris ili özünün, belə deyək, zəfər tədris ili olması ilə tariximizdə çox vacib bir
hissi olacaq, vacib bir şəkildə yadda qalacaq. Təşəkkür. Cənab Vazir, mən də sizi təbrik edirəm və təbrikdən əlavə həm də bu müsahibə görə təşəkkür edirəm. Çox sağ olun. Sağ olun, minnətdaram.